Meyxana aləmində kimdir ən güclü meyxanası? Akşin Fatih üçün. Bu sualları çox veriblər. Mən həmişə eyni cavab vermişəm. Meyxana sənəti elə bir sənətdir ki, bir insanın təbindən, halından asılı. Bu, yəni rəsim çəkmək deyil, futbol oynamaq deyil. Ki buna sən əllə, ayaqla, başla və yaxud da düşüncə ilə həmişə idarə edə bilərsən. Bugün ola bilər ki, Pərvizin təbii yaxşıdır, halı yaxşıdır, o məndən üstün deyə bilər. Səhəri gün ola bilər ki, mən onu üstələyim. Amma ümumiyyətlə götürəndə, öndə olan bir neçə meyxanaçılar var ki, onlar daim. Və misal üçün, Pərviz özü buradadır, yəni demirəm. Pərviz, Orxan, Ruslan. Yəni, vardı, yəni cavan uşaqlardan da var, yaşlılardan. Yəni saymaqla qutarmaz. Bir 15 nəfər bəlkə də hal-hazırda meyxana deyən var ki, onlar elə heç biri bir-birindən geri qalmır. Geri qalmır. Amma fərqlənənlər var. Kimdir o fərqlənən? Fərqlənənlər var ki, həqiqətən söz quruluşuna görə, Allah qapısını açsın indi Rəşad Dağlı. Bəli. O öz sürətindən seçilirdi rəqiblərindən. İnsan Pərviz öz səhnə qabiliyyətinlə insanları həm sözünlə, həm də o həm də bir şousundan hamını ayağa qaldırırdı. Misal üçün Orxanın bir başqa stili var. Ruslanda çox dərin düşünüb, çox dərin mənalı, tarixi, dini sözlər, fikirlər çıxardı. Yəni hər hansı bir naxışı var, bir gözəlliyi var. Tamam. Adlar çəkdiniz meyxanaçılar. Mən adını çəkilən meyxana deyənlərə salam göndərirəm. Efirdə əgər bağ yatmayıblarsa bu vaxtı. Yox, mən əminəm ki, onlar anonsda görüblər və çoxu da yatmayıb. və bizi də izləyirlər. Namiq Qaraçuxurlu. Namiq Qaraçuxurlu adını niyə demədim? Çünki artıq o meyxana yəni aləmində demək olar ki, yoxdur, heç iştirak eləmir. Yəni, Namiq Qaraçuxurlu meyxanaçı deyil Akşin Fatih üçün? Yox, meyxanaçıdır. Hal-hazırda da yəni, o meyxanaçı kimi tanınır da. O adı dana bilməz ki. Yəni, sadəcə o öz yolunu fərqli istiqamətdə götürüb, uğurla da davam edir. Yəni, hamımız, misal üçün, bir meyxanaçıya ən böyük qiyməti, dəyəri, xiridarlığı meyxanaçı eləyə bilər. Çünki bir sözün gərək özünü biləsən ki, onun da sahibini görəndə tanıya biləsən. Namiq çox qeyri-adi istedadı olubdur həmişə, hər zaman. O, bugünkü gündə, misal üçün, çağırasan meydanlara, efirə, bir neçə ay ərzində o meydanlarda iştirak eləyəndən sonra yenə əvvəlki formasını bərpa eləyər. Amma indi, misal üçün, gəlb burada sizlə meyxana desə, zəif deyər, düşünürsünüz? Yox, zəif deməzdim. Bir siz nəyə görə deyirəm, bax, dil var, deyir, mən rus dilini bilirəm. Bir neçə müddət, illər deyək, rus dilində danışmayandan sonra adam elə bil o dili unudur. Mükəmməl dərəcəsinə bildiyi dili belə unudur. Meyxana da elə bir şeydir. Yəni, misal, 5 il Pərviz bir-birlə meyxana deməsə, sonra gəlib Akın Fatih ilə desə... Ləngiyərəm biraz. Ləngiyərəm. Onda demək, indi Namiq Qaraçuxurlu meyxana desə... Namiq Qaraçuxurlu dost məclisində deyir, amma efir verilişlərdə deyir. Kimdən deyir? Maraqlıdır mən bunun kimdən deyir. Yəni, mən bugünə qədər, hansısa bir onların məclisdə, onun kimdənsə meyxana dediyini eşitməmişim. Çünki meyxanaçıları mən çox yaxşı tanıyıram, siz də yaxşı tanıyırsınız və mən eşitməmişəm. Mən ona görə dedim, bir neçə ay lazımdır ki, misal üçün, əgər uzun müddətdə ara verilibsə, o meydanlarda olsun, həmkarlarınla deyişsin, danışsın, qafiyələr, belə. Çünki siz bu sürətdə o zəifləyə bilər, amma məna məntiq baxımından inanmıram Namiq zəifləsin. Sürətdə biraz zəifləyir, o da ki, bir neçə ay ərzində bərpa eləyə bilər.